Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bugün Fündə dağıntılarla bağlı heç bir məlumat daxil olmayıb. Sferaz xəbər verir ki, bunu Fündənin Tikintiyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsədov bugün baş vermiş zəlzələ ilə bağlı keçirilən brifdə deyib. Hətta əməkdaşlar baxış keçirdi, heç bir dağıntı yoxdur.